Həyatımda özüm üçün qoyduğum 3 qanun. Daha doğrusu bunlara deyərdim 3 beauty qanun. Birinci, heç vaxt evdən yağlı başına çıxmıram. Saçlarım təravətli və təmiz olmalıdır. Fərqi yoxdur hara gedirəm və kimlə görüşürəm, nanəli saqqız mütləq olmalıdır. Və üçüncü, nə qədər yorğun evə gəlsəm də mütləq makiyajı silib sonra yatmalıyam. Bu gün qızlar ad gündən gəlmişəm və heç halım yox idi. Amma həmişəki kimi özümü toparladım və başladım prosesə. Dedim ki, sizin üçün də çəkim və göstərim. İlk öncə Marudermın üz yuma gelindən başlayıram. Son zamanlar viral olan enzim pudradan mən də istifadə edirəm. Çox gözəl və dərindən təmizləyir dərinizi. Yaş əlinizə tətbiq edirsiniz, birazca su məsamələri dərindən təmizləyir. Marudermın tonikinə davam edirik. Bu arada ən sevdiyim brendlərdən biridir. Bəzi izləyicilər mənə yazır ki, nə qədər makiyaj eləmək olar. Fikir versəz dərim çox gözəl vəziyyətindədir. Əksinə deyərdim, makiyaj eləməyəndə korlanır dərim. Parça maskaların yerinə Marudermın belə bir gözəl maskam var. Cəmi 10 dəqiqə üzümdə qalır və salam. Bu gecə rutin həm nastroyeniyamı qaldırır, həm də ki dərimin qayğısına qalır.